Bugünkü mevzumuz, yani bu mevzunun unvanı olan bir hadis hakkında olacak. Hadis Huzeyfe İbni Yemen radıyallahu anh'un hadisidir. Huzeyfe İbni Yemen radıyallahu anh'u büyük ve uca sahabelerdendir. Ve hemşinin Peygamber sallallahu aleyhi ve sellem'den ilim talep eleyen, ilim götüren talebelerden, yani sahabelerdendir. O diyor ki kennen nas yes'elune Rasulallahi sallallahu aleyhi ve sellem anil hayri ve kunte es'eluhu anil şer mehafeten en yudurikani. Buyurur ki diye insanlar Allah Resulü sallallahu aleyhi ve sellem'den hayır hakkında soruşurdular. Ben ise diyor Peygamber sallallahu aleyhi ve sellem'den şer hakkında soruşurdum ve o şere düşmekten korktuğum için. Fekulti ya Resulallah, dedim ki ey Allah'ın Resulü, inne kunne fi cahiliyetin ve şerrin. Yani hakikaten biz cahiliyet ve şer içerisindeydik. Fecaen Allah bihazel hayr. Allah Teala yani bize bu hayrı getirdi. Fehel ba'de hazel hayr şerrun. Yani bu hayırdan sonra şer olacaktır mı? Kale na'am. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki bəli, bu hayırdan sonra şer olacaktır. Fekulte hel ba'de zalika şerr min hayr? Ve dedim ki bu şerden sonra hayır olacaktı mı? Peygamber sallallahu aleyhi ve sellem diyor ki bəli, fihi dehan. Bu hayırdan sonra şer olacak, o şerde dehan olacak. Ve deyir ki dedim ki ve me dehanuhu, o dehan nedir? Peygamber sallallahu aleyhi ve sellem buyurdu ki kavmun yestennûne bi gayri sünneti. Onlar öyle bir kavimdiler ki yani onlar benim sünnetimden başka bir sünneyle sünnetlenecekler. Ve yehdedûne bi gayri hedi. Benim yolumdan başka bir yol tutacaklar. Te'rifi munhum ve tunkiru. Yani onların içerisinde öylesi olacak ki onu bilecek. Öylesi de olacak bilmeyecek. Öylesi olacak onu itiraf edecek. Öylesi de olacak onu inkar edecek. Fekultu هل هذا بعد الخير من شر؟ Ve dedim ki bu hayırdan sonra şer olacaktır mı? Peygamber sallallahu aleyhi ve sellem buyurdu ki bəli. Bu hayırdan sonra şer olacaktır. Duaatun ala abwab cehennem men ecabahum ileyha fezequhu fiha. Ve onlar dedi ki cehennem kapısının üzerinde olan davetçiler olacak. Ve kimdir ki yani onlara cevap verecekse cevap verecekse ve onlar onu cehenneme sürükleyecek. Ve dedim ki ey Allah'ın Resulü bize onları vesfet. Peygamber sallallahu aleyhi ve sellem dedi ki kavmun min cildetine ve yetekellemune bi elsinetine. Onlar öyle bir kavimdiler ki bizim cildimizdendiler ve bizim danıştıklarımızla danışırlar. Hepsi şerhi gelecek. Dedim ki ey Allah'ın Resulü فَمَا تَرَا اِنْ اَذَرَكَنِ ذَٰلِكَ. Sen nice görürsen, nice bilirsen, ne bana nasihat edersen eğer ben bu kimi insanlara çatsam. Ve Peygamber sallallahu aleyhi ve sellem diyor ki telzemu cemaatel muslimin ve imamahum. Sen Müslüman cemaatinden yapış ve hemçinin onların imamlarından yapış. Ve dedim ki fe illem tekum lehum cemaatun ve la imamun. O Müslümanların herhangi bir cemaati olmazsa ve onların bir imamı olmazsa nece? Ve Peygamber sallallahu aleyhi ve sellem buyurdu ki fe'tezil tilkel firaku kullaha. Bütün firgeleri terk ele. Velev en ta'udd ala asli şecerati hatta yudrikel mevt. Bütün firgeleri terk ele. Yani hatta o ağacın kökünde, yani ağacın kökünde, yani hatta ağacın kökünden o eslinden yapış, yani ölüm sana gelene kadar. Yani salamat kalmağın için ölüm sənə gələnə qədər bütün firqələri tərk elə. Ki hətta o ağacın əslində sabit qalasan deyə. Yəni bu hədis Müslümdə keçir, həmçin Buxarədə və həmçin Müslümdə keçir. Yəni hədis həqiqətən əzəmətli bir hədisdir. Hədis bizə göstərir ki, əgər bir cəmaatın salamat bir əqidəsi yoxdursa, bir cemaatin salamat bir imamı yoktursa, eğer sen Kur'an ve sünneye muvafiksense sen özün cemaatsın.
Diyecek ki Abdullah bin Mesud radıyallahu anhu diyor ki eğer sen Kur'an ve sünneye muvafık olsan, hakka muvafık olsan sen özün cemaatsan. Yani cemaat kime değilir? Kur'an ve sünne üzerinde olup seleflerin fehmi üzerinde olanlara. Ona göre Peygamber sallallahu aleyhi ve sellem diyende ki ümmetim 70, Yahudiler 71, Hristiyanlar 72 ve ümmetim 73 firgeye bölündü. Hamısı otladı birinden başka. Ve sahabeler soruştular ki ey Allah'ın Resulü onlar kimdi? Bir rivayette dedi ki onlar cemaattı. Bir rivayette de Peygamber sallallahu aleyhi ve sellem buyurdu ki yani onlar kimdi? Onlar benim, ben ve ben sahabelerim. O firge men ve men sahabelerin. Yani burada da hemşinin Peygamber sallallahu aleyhi ve sellem işare eledi ki, nökteni koydu ki, menle yanaşı menin sahabelerinin başa düştüğüyle başa düşmelisin. Kitap ve sünneni. Onların fehmiyle. Yani çünkü selef diyende, selefin fehmi diyende bize üç nesil başa düşülür. Yani halbuki Allah-u Teala onlar hakkında Kur'an-ı Kerim'de ayetler nazil edildi. Es-sabiquna el-evvelun min el-muhacirin ve'l-lezina ittabi'un ve's-sabiquna evvelun min el-muhacirin ve muhacirlerden ve ensarlardan önde gidenler ve onlara yaxşı işte tabi olanlar. Radiyallahu anhum ve radu an. Allah onlardan, onlar da Allah'tan razı oldular. Muhacirler ve ensarlar kimlerdi? Sahabeler. Yaxşı işte tabi olanlar tabinler ve etbaet tabinler. Ve Peygamber sallallahu aleyhi ve sellem de buyurur ki hayrun nes karni thumme lezine yelunehum thumme lezine yelunehum. İnsanların en hayırları mene en yakın olanlardır. Yani sahabeler. Thumme lezine yelunehum thumme lezine yelunehum. Sonra ise onlardan sonra gelenler, sonra ise onlardan sonra gelenler. Yani tabinler ve etbaet tabinler. Bu üç nesil bize numune olarak gösterilir. Ve bu üç nesil delil getirilebilir. Bunlar üç nesilin fehmiyle sen başa düşmelisin. Ve ona göre de sen Kur'an ve sünneni selefin fehmiyle başa düşsen, selef diyende sahabeler tabirine etbaet tabirine. Bunların fehmiyle başa düşsen sen artık hak üzerinde olan tayfalardan sayılırsan. Hak üzerinde olan tayfalardan sayılırsa. Hemşin Allah-u Teala İsa surasında seferimizde buyurur ki وَمَنْ يُشَاقَ رَسُولَ مِنْ بَعْدِ مَا تَبَيَّنَ لَهُمُ الْهُدَى وَيَتَّبِ غَيْرِ السَّب۪يلِ الْمُؤْمِنُ نُوَلِّهِ مَا تَوَلَّ وَنُسْلِهِ جَهَنَّمْ وَسَاَتْ مَصِيرًا. Kime hak yol beğen olduktan sonra peygamberden sallallahu aleyhi ve sellemle yüz döndürür. Müminlerin yolundan gerisine tabi olarsa biz onu istediği yere yönelderik. Ve cehenneme varid ederik. Demek burada Allah-u Teala Peygamber sallallahu aleyhi ve sellem kime hak beyan olduktan sonra. Burada ayetin bu hissesi neye delildi? Yani hüccetin kaldırılmasına. Kime hak yol beyan olduktan sonra. Yani kime hüccet çattırıldıktan sonra. Peygamber sallallahu aleyhi ve sellemden yüz döndürürse. Ve yine kifayetlenmedi. Ve müminlerin yolundan gerisine tabi olarsa. Eğer bir insan Peygamber sallallahu aleyhi ve sellemden yüz döndürmese, yani hadislerinden yüz döndürmese ve müminlerin fehmiyle başa düştü, bundan başa düşmese burada müminler sahabeler gastolunur. Yani onların başa düştüğüyle başa düşmese yolunu azmış sayılır. Yani bu ayenin bu ikinci hissesi müminlerin yolundan gerisine tabi olur. Peygamber sallallahu aleyhi ve sellem o hadisinde dediydi ki men ve men sahabelerim. Soruşanda ki bütün yani ümmeti 73 firge hamısı cehennemdedir. Oddadı birinden başka. Ve Allah'ın Resulü biri kimdi? Mən ve mən sahabelerim. Yani benim ve benim sahabelerimin əqidəsində, etiqadında, mənhecinde olanlar. Bunlar istisnadır. Bunlar deyilir. Hak tayfa. Ve Allah Teala da burada oraya işare elədi. Həqiqət odur ki, yani Allah Teala hökm verib, benim için təqdir edib ki, yani burada fitneler olacak ve intihamlar olacak. Mahlukatların üzerine fitneler ve intihamlar cereyan edecek. Neye göre? Sadık olanı yalancıdan ayırmak için.
Çünkü Allah Teala buyurur ki Elif Lam Mim ehsiben nas en yutrak en yekul amennâ ve hum la yuftanun. Yani insanlar öyle hesap ettiler ki onlar biz iman getirdik dedikten sonra terk olmayacaklar ve intiham olunmayacaklar. Yani insanlar bunu mu hesap ettiler? Yani insanlar iman getirdikten sonra yani intiham olmayacaklar. Ve lekad fetennellezine min kablihim. Allah Teala buyurur ki artık biz yani onlardan evvelkileri de yani sizden evvelkileri de intiham etmiştik. Fele ya'lemennallahu allazina sadaku ve le ya'lemennel kazibin. Yani Allah doğru olan kesleri size bildirmek için ve yalancıları size bildirmek için yani sizi intiham edir. Allah bilir. Bu intiham neden ötedi? Biz öz aramızda seçiliriz. Hansı sadikti, hansı yalancıdır. Ve fitne dedir ki intihamdır. Ki insan yani ben Allah'a iman getirdim ve ben teslim olduğum, ben Müslüman olduğum, ben mümin olduğum dedikten sonra terk olunmayacak. Öyle güman etmesin ki o terk olmayacak. Lazımdır ki insan intiham olunsun, ona intihamlar gelsin. Yani eğer imanına göre sabir ederse, fitneler zamanı imanına göre sabir ederse ve imanın üzerinde sabit kalarsa o zaman o imanında sadık olanlardan sayılır. Yok ama değil, eğer o fitneler zamanı değişerse ve dininden dönerse bu zaman o değil imanında bu zaman değil o artık imanında yalancılardan sayılır. Ve münafıklardan sayılır. Nice ki Allah Teala Kur'an-ı Kerim'de buyurur ki وَمِنَ النَّاسِ مَنْ يَقُولُ وَمِنَ النَّاسِ مَنْ يَقُولُ اَمَنَّا بِاللّٰهِ وَبِالْيَوْمِ الْآخِرِ وَمَا هُمْ بِمُؤْمِنِينَ. Ve insanlar içerisinde elerleri var ki diyerler ki biz Allah'a ve ahiret gününe iman getirdik ancak iman getirmedikleri halde bunu söyleyerler. يُخَادِعُونَ اللّٰهَ وَالَّذ۪ينَ آمَنُوا وَمَا يَخْدَعُونَ اِلَّا اَنْفُسَهُمْ وَمَا يَشْعُرُونَ. Onlar Allah'ı ve iman getiren kesleri yalanlayarlar. Halbuki diye onlar özlerini aldadılar ancak diye bunu hissetmiyorlar. Buradan da fayda çıkıyor ki bazen insan yani öz ettiği o pis emelleri hissetmir. Fî kulûbihim meradun fezâdehumullâhu merada. Allah Teala buyurur ki onların kalplerinde hastalık var idi. Allah onların kalbindeki o hastalığı artırdı. Ve lehum azâbun elîmun bimâ kânû yekzibûn. Ve yalanladıklarına göre, yalan hesap ettiklerine göre yani onlar için ağırlıcı bir azap var. Allah Teala buyurdu ki onların kalplerinde hastalık var idi. Nifak hastalığı. Onlar o hastalık diyor Allah Teala buyurdu ki fezâdehumullâh merada. Allah onların kalplerindeki o hastalığı artırdı. Yani Allah onların kalplerindeki o hastalığı nice artırdı? Onların kalplerine bakarak. Ki onlar o hastalığı özleri azmak istediler. Özleri azmak istediler ve Allah Teala da onları azdırdı. Çünkü Allah Teala başka ayda buyurur ki felemme zâhû ezâhallâhu kulûbehum. Onlar ki azmaya meylettiler, Allah onların kalplerini azdırdı. Allah kalplere bakar. Mümkün değil azmaya istemeyen kalp azsın. Allah azmaya istemeyen bir kalbi azdırsın. Kalp ki azmaya meyledir, artık köksünü açır o azmaya ve onda Allah Teala onu azdırır. Yani başlı başına bırakır. Ve böyle olduğu halde de o azır. Benim için Allah Teala buyurur ki: "Mâ kâne Allah liyazara'l mu'minîne alâ mâ entum aleyh hattâ yemîza'l habîze min't tayyib." Allah bizi yaxşıdan ayırmak için yani müminleri sizi indiki olduğunuz vaziyette koyan değil. İndiki olduğunuz vaziyette sizi koyan değil. Yani artık Allah Teala yani sizi rahatlığa çıkaracak. Yani pisi yaxşıdan ayıracak. Yani Allah Teala buyurur ki yani insanların üzerlerine imtihanlar, belalar gelecektir müminlere, Müslümanlara. Ne için? Sadiki yalancıdan ayırmak için. Doğru olanı yalancıdan ayırmak için ve hemçin hakiki mümini yalancı münafikten ayırmak için ve yakşını da pislikten ayırmak için. Bu da bir Allah'ın bir hikmetidir. Bu da Allah'ın bir hikmetidir. Aleykümselam.
Deməli, fitnələr insanların üzərinə ilahi bir hikmətə görə gəlir. Fitnələr insanların üzərinə ilahi bir hikmətə görə gəlir. Əgər deyir ki, fitnələr gəlməsə, o zaman deyir, haqla batil bir-birindən seçilməz. Haqla batil bir-birinə qarışar. Möminlə münafiq bir-birinə qarışar. Və həmçinin bu, bundan seçilməz. Və hədistə də Hüzeyfə ibn-i Yəmən, radiyallahu anhu, hədistə keçir ki, Hüzeyfə ibn-i Yəmən, Hüzeyfə ibn-i Yəmən də radiyallahu anhu dedik ki, uca sahabələrdəndir və Peyğəmbər s.ə.v-lə yəni buyuraraq deyir ki, kənən nəs yəsələunə Rasulallah sallallahu aleyhi və səlləm anil xeyri və insanlar Allah Rasulü sallallahu aleyhi və səlləmdən xeyr haqqında soruşardılar. Yəni xeyr haqqında soruşardılar, yəni salih əməllər, etiqadlar və müamilələr haqqında soruşardılar. Hüzeyfə radiyallahu anh deyir ki, mən isə deyir ki, ondan Peyğəmbər sallallahu aleyhi və səlləmdən şər haqqında soruşur. Yəni Hüzeyfə radiyallahu anh Peyğəmbər sallallahu aleyhi və səlləmdən şər haqqında soruşardı, yəni o şərə düşməkdən qorxduğu üçün. Və bu hədisin bu yerində də Hüzeyfə radiyallahu anh yəni bu sözündə də dəlil var ki, lə yəkfən yetəalləmən xeyri fəqat. Təkcə xeyri öyrənmək kifayət etmir. Əksinə, lazımdır ki, o şəri biləsən, o şərdən çəkinmək üçün. Əgər deyil, insan o şəri bilməsə, şərə düşməsi az qalır. Az qalsın ki, geri şərə düşsün. Ona görə lazımdır ki, insan haqqı və onun dəlillərini və onun burhanlarını öyrənsin və həmçinin insan, yəni batili və həmçinin batilin şübhələrini öyrənsin ki, yəni müsəlman, yəni ki, o yəni batildən salamat qalması üçün və həmçinin insanları ondan çəkindirmək üçün. Əgər deyir, bir insan o batili bilməzsə və necə deyir ondan çəkinəcək və həmçinin insanları ondan necə çəkindirəcək? Ona görə bu mühümdür. Və biz Qurana baxsaq da, yəni Allah Taala yəni haqqı yəni bəyan etdi və batili bəyan etdi, imanı, küfrü, tövhidi, şirki, halalı, yəni haramı, hamısını bəyan etdi. Yəni Allah Taala biz Qurana baxsaq, yəni tövhidi bəyan edib dayanmadı. Tövhidin əksi olan şirki bəyan etdi. Halalı bəyan edib dayanmadı. Halalın əksi olan haramı bəyan etdi və həmçinin haqqı bəyan edib dayanmadı. Haqqın əksi olan, yəni onun ziddi olan, yəni o batili də bəyan etdi. Nə üçün? Yəni müsəlman ondan çəkinməsi üçün. Müsəlmanın bundan çəkinməsi üçün. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm öz sünnəsində xeyri və şəri bəyan edib, haqqı və batili bütün dini işlərdə haqq olanı və batili olanı bəyan edib. Həmçinin xeyri və şəri bəyan edib. Və alimlərə baxsaq, öz yazdıqları kitablarında tövhidi bəyan ediblər və oyla yanaşı şirki də bəyan ediblər. Küfrü bəyan etdikdə oyla yanaşı nifaqı da bəyan ediblər. Və həmçinin əhlüsünnə və cəmaatın əqidəsini bəyan ediblər. Və həmçinin oyla yanaşı ona müxalif olan firqələrin əqidələrini bəyan ediblər. Cəhmiyyə kimi, müətəzlər kimi və həmçinin əşərlər kimi, murciələr kimi, xavariclər kimi. Yəni, bu kimi şeyləri hamısını bəyan ediblər. Çünki nəyə görə? Yəni, müsəlmanların sabit qalması üçün, müsəlmanların salamat qalması üçün. Çox insanların azmasına səbəb nədir? Murci olması, xavarici olması, cəhmiyyə olması, müətəzlə olması, əşəri olması. Yəni, o fitnənin o şəri bilməmələrinə görədir. Bilmədiklərinə görə gedib o şərə düşürlər. Və yaxud ki, bildikdən sonra, yəni onun o şər əhlini, biləndən sonra şər əhlini dinləyirlər. Onların o dinləməsi, qulaq asması onların şübhəyə düşüb və şübhələri də dəf eləmələr üçün, elmi olmadıqları üçün, yəni bu da onların azmalarına səbəb olur. Ona görə bəzi alimlər bunu gətirirlər, deyir, əgər Adəm əleyhissalam iblisi dinləməsəydi, azmayasıydı. Dinlədi, yəni azmasına səbəb oldu. Yəni elə şübhələr atdı ki ona, o şübhələr onun azmasına səbəb oldu. Yəni o ağacdan yeməsinə səbəb oldu. Və eynilikdə də müsəlmanların da bugünkü gün ən çox təkfir fikirlərinə, təkfir fitnəsinə düşməsinə səbəb elə bu şeylərə görədir. Və həmçinin doğru müamilələr olsun, yəni onu bəyan etdilər və oyla yanaşı, yəni doğru olmayan o müamilələri də bəyan etdilər
Ve hemşin doğru olan nikahları beyan ettikten sonra batıl olan nikahları da beyan ettiler. Bir sözden yani Allah'ın yani koyduğu nizam, Peygamber sallallahu aleyhi ve sellem'in koyduğu sünnesindeki nizam. Benim için alimler de buradan götürerek yani bu yani ehl-i sünne vel cemaatin yoludur. Yani hakkı dedinse ona zid olan batilde demelisin. Halal dedinse onun eksi olan yani haramı da zikretmelisin. Hatta ona göre Peygamber sallallahu aleyhi ve sellem bazen görürsen ki yani bir şeyden çekindirerse onun mubah olan veya ki eksi emir olan şeye emir ederdi, yönelderdi. Onu o haram olan şeyden çekindirip saklamazdı. Onun eksi olan, mubah ve halal olan şeye onu neyin yerdi? Yönelderdi. Ve buna göre dedi ki Müslüman, bu da neye göredi? Müslümanın yani öz işinde besiret üzerinde olması, olmasına göredi ki hatta yani hakkı öz delilleriyle bilsin diye. Ve hatta yani batili şüpheleriyle bilsin diye ve batilden çekinir ve insanları o batilden çekindirsin diye. Ve buna göre dedi ki sen akide kitaplarında görürsen ki yani alimler yani ve hemçinin tevhidin akidesini, ehl-i sünne ve cemaatin akidesini ve hemçinin zalat ehlinin akidesini de burada beyan edirler. Lakin şeyh getirir ki deyir, bazı insanlar deyir, indi görürsen ki deyir, yani cahillik deyir, onları bürüyüp ve onlar deyir, artık azgınçılık içerisindedirler. Deyirler ki batil əqidelerden ders geçmeyin. Deyirler ki təkcə salamat əqideleri öğrenmek, təkcə salamat əqidelerden ders geçmek kifayetdir. Ve zəlalat əhlinin əqidelerini insanlara öğretmeyi tərk edin. Ve həmçinin onların şüphelerine rədd verməyi, insanlara öğretmeyi neyin tərk edin. Yani belə danışırlar. Deyir ki, bunu tərk edin və müsəlman övladlarına təkcə salamat əqidəni öyrədin. Yəni, bunu öyrətməyiniz kifayətdir. O salamat əqidəyə müxalif olan yəni sözləri, bu kimi əqidələri övladlarınıza və onlara olan şübhələri, onlara olan rəddləri insanlara övladlarınıza öyrətməyə ehtiyac yoxdur. Yəni, şeyh deyir ki, bu açıq aydın nədir? Azğınçılıq. Bu açıq aydın Quran və sünnəyə yəni müxalifdir. Ya bu insan konkret olaraq cahildir? Yani bunun heç bir elimden payı yoktur. Ya da ki bu insan elimden payı var bilir sadece yani istemir ki o batil mezheblere karşı etiraz olunsun. Çünkü özünde de batillik var. İstemir böyle olsun diye. Çünkü yani özünde de batillik var. O batillik ortaya çıkanda özün əqidəsi de ortaya çıkacak. Görsen bazen görsen insanlar ne deyir? Deyir gəlin hamımız müsəlmanıq. Deyir, deyir hamımız müsəlmanıq. Tabii ki müsəlmanıq umumən kafirə nisbətdə. Hamımız özümüzə müsəlman deyirik. Lakin amma yani ümmət arasında o firqələr ki var, o firqələr ki çıxdı, onda məcbur oldular ki əhl-i sünnə vəl cəmaat özlərinə o sifətləri vermə. Əhl-i sünnə vəl cəmaat, furqatun nəciyə, furqatun mənsura, bunlar hamısı dəlillərdən götürüldü. Bunlar hamısı dəlillərdən götürüldü. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, ümmətin hamısı oddadır birindən başqa. Deməli burada hansı firqə nicat tapdı? Peygamber sallallahu əleyhi və səlləmin yani etiqadında olan və həmçinin onun sahabelərinin etiqadında olan firqə nicat tapanlardan sayılır. Buradan götürülüb ki, Əhl-i sünnə və cəmaatın firqələrinin adlarından biri Furqatun Nəciyədir. Nicat tapan firqə. Həmçinin Furqatun Mənsura var. Yardım olunan firqə. Hardan götürülüb? Peygamber sallallahu əleyhi və səlləm hədisindən Peygamber sallallahu əleyhi və səlləm ki, mənim ümmətimdən bir tayfa qiyamət gününə qədər davam edəcəklər. Ve həmçinin onlar deyir ki, haqq üzerinde olacaklar, haqq üzerinde devam edecekler. Onlara muhalif olanlar, onlara hiçbir zarar toxundura bilmeyecekler. Onlar haqq üzerinde olacaklar ve onlara yardım olunacak deyir Peygamber. Ve onlara muhalif olunanlar da, yani onlara zarar verebilmeyecekler. Ta ki Allah'ın rahmet küləyi gelip onları yer üzerinden götürene kadar. Hemen tayfanı, kıyamete yakın rahmet küləyi gelip yer üzerinden götürecek. Onlar o kıyametin dehşetini görmeyecekler. Yani buradan da görünür ki hadisin bu hissəsindən yani Furqatun Nəciyə Peygamber sallallahu aleyhi ve sellem onlar kıyamet gününe kadar yardım olunacaklar. Bu da yani Əhl-i Sünnə və Cəmaatın adlarından, firqəsinin adlarından deyir ki Furqatun Nəciyə, Furqatun Mənsura, yardım olunan firqə. Əksinə şeyh deyir ki
Görsen bazen deyirler ki kifayetdir ki insanın demesi ki mən müsəlmanam, mən müminəm və umumi İslam adı ilə bir-birinizi çağırmağımız kifayetdir və demeyin ki əhl-i sünnə vəl cəmaat və demeyin ki cəlalət əhli, yəni firqələr, ixtilaflar bu kimi şeylər demeyin. Çünki bu kimi şeylər müsəlmanlar arasında deyir ki ayrılığa səbəb olur, müsəlmanların parçalanmasına səbəb olur. Şeyh deyir ki əksinə bu deyir ki azdırmaqdır insanları. Əksinə bu insanları azdırmaqdır. Çünki Allah Teala yəni haqqı bəyan edəndə batildə susmadı. Yəni Allah Teala haqqla yanaşı batili də bəyan etdi. Və həmçinin hidayətlə yanaşı zəlaləti də bəyan etdi. Və həmçinin şirklə yanaşı tövhidi də bəyan etdi. Və həmçinin ümumi dini işlərlə yanaşı da həmçinin onlara müxalif olan hər bir şey, yəni Allah Teala nədir? Yəni bəyan etdi. Ona görə lazımdır ki, deyir, insanlara bunu açıqlamağa. Hətta o insanlar öz işlərində dəlil üzərində, bəyan üzərində, möhkəm bir vəsilət üzərində olsunlar. Ki hətta yəni sağlam olan müsəlman, bidətçi olan müsəlmandan seçilməsi üçün. Yəni sağlam olan müsəlmanın, bidətçi olan müsəlmandan seçilməsi üçün. Çünki belə olmayanda bidətçi olan müsəlmanla, yəni sağlam, yəni müsəlman seçilmir. Biz necə deyə bilərik ki, şiələr Peygamber sallallahu aleyhi ve sellem'in sahabelerini söylüyorlar. Biz necə deyə bilərik ki, biz hamımız qardaşıq. Biz hamımız eyni əqidə deyik. Biz eyni əqidə deyilik. Biz eyni mənhəcə deyilik. Onlar Peygamber sallallahu aleyhi ve sellem'in sahabelerini söylüyorlar. Allah Teala Kur'an-ı Kerim'də radiyallahu anhu ve radu an onlar Allah'tan, Allah da onlardan razı olduğu dediği halda həmçin Peygamber sallallahu aleyhi ve sellem'in sahabelerini söylemeyin. Onların bir ovuc verdiği sədəqə sizin Uhud dağı qədər verdiği sədəqədən daha üstündür. Və həmçinin onlar xeyrun nəs, yəni onlar insanların ən xeyirləridir adlandırdığı halda Peyğəmbər sallallahu əleyhi və səlləm nə qədər hədisləri var onların səcdəsi haqqında. Yəni bunlar götürüb Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrini söyləyirlərsə, onlarla bizim mənhecimiz necə eyni ola bilər? Və yaxud xavariclər, və yaxud da mu'təzilər, və yaxud da cəhmiyyələr, və yaxud qədərilər. Heç birinin əqidəsi mənheci bizlə eyni ola bilməz. Çünki niyə görə? Yəni onlar o adları götürüblərsə, onlara o adlar verilibsə, nəyə görə? Əhlüsünnə vəl cəmaatın etiqadından, mənhəcindən ayrıldıqlarına görə. Ayrıldıqlarına görə onlara o adlar verilib. Amma onu mən müsəlman olaraq deyirik ki, müsəlman olaraq bir pay var. Müsəlman olaraq, yəni biz qardaşıq. Belə götürsək. Amma əqidə baxımından, salamaçılıq baxımından deyəndə artıq biz əhlüsünnə vəl cəmaat firqatın nəyəcə firqatın mənsurayıq. Onlar isə əşərilərdir, xavaricilərdir, təkvirçilərdir bu kimi. Huzeyfə radiyallahu anh dedim ki, ey Allahın Rasulü, innə künnə fi cəhiliyyətin və şərin. Ey Allahın Rasulü, həqiqətən biz cəhalət və şər içərisindəydik. Cəhalət və şər içərisindəydik. Hədisin bu yerinə əl-cəhiliyyə, yəni biz cəhalət içərisindəydik. Yəni bu əl-cəhiliyyə sözü cəhil sözündən götürülübdür. Yəni mənası odur ki, elimsiz. Elim yox idi. Buradan da qəsd. Yəni cəhalət içərisindən qəsd ondan odur ki, yəni İslam gəlməmişdən əvvəl, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm yəni göndərilməmişdən əvvəl, yəni o ümmət cəhalət içərisində idi. Çünki onlar ümumi olaraq yəni ibadətlərində cahillik üzərində idilər və həmçinin zəlalət üzərində idilər. İstir ibadətlərində olsun, istir müamilələrində olsun, istir yediklərində, içdiklərində olsun, istir evləndiklərində olsun, hər bir şeydə cəhalət və zəlalət içərisində idilər. Bunun səbəbi də yəni fətranın uzunluğu olmuşdu. Fətranın uzunluğunun səbəbi olmuş. Yəni peyğəmbərlik arasındakı olan məsafə. Yəni o da 400 il idi. İsa əleyhissalamla Peyğəmbər sallallahu əleyhi və səlləm arasında olan yəni məsafə, uzun məsafə var idi və məsafəyə görə insanlar artıq cahilləşmişlər. Sonra artıq Peyğəmbər sallallahu əleyhi və səlləm gəldi və Peyğəmbər onlar o qədər cahilləşmişdilər ki, hətta şeyx gətirir ki, görürsən ki, cəhalət və zəlalət o qədər yayılmışdır ki, və insanlar ibadətlərində bütlərə ibadət edirdilər, daşlara ibadət edirdilər, ağaclara ibadət edirdilər, həmçinin tağutlara, cinlərə və insanlara ibadət edirdilər, mələklərə, evliyalara, salihlərə ibadət edirdilər. Bir sözlə ibadətlərində ayrılmışdılar. Həmçinin halalda və haramda yəni ayrılmışdılar. Yəni yaxşı ilə pisin arası ayrılmırdı. Və həmçinin müamilələrdə riya
yani faizle muamele edirdiler. Yani her bir şeyde bir sözden azgınlık ve cehalet içerisindeydiler. Hatta yediklerinde görürsen ki diyor ki ölü ve hemçinin yani leş yiyirdiler ve hemçinin kan yiyirdiler, çirdiler ve hemçinin ölü yiyirdiler ve bu kimi şeyler. Yani bütün habis işlerden yani habis olanları da yiyirdiler. Ve hatta diyor ki görürsen ki o kadar cahil idiler ki güclü zayıfı yiyir. Yani güclü zayıfı basıp dövürdü ve hemçinin zalim yani düşmançılık edirdi ve zalime hiçbir kes reddetmirdi. Yani açık aydın cehalet içerisindeydiler. Ve diyor ki bütün taraftan cehalet içerisindeydiler. Bu cehaletin dediği en üstünü ibadette ve akidede olan cahillik idi. Akidede olan cahillik de yani onların Allah'a şerik koşmalarıydı ve hemçinin öldükten sonraki hayatı inkar etmeleriydi ve risaleni inkar etmeleriydi. Ve deyirdiler ki مَا اَنْزَرَ اللّٰهُ عَلَى بَشَرٍ مِنْ شَيْءٍ. Hatta o dereceye çatmışlar ki deyirdiler ki Allah-u Teala beşere hiçbir şey nazil etmeyip. Yani bu derecede, En'am surasında. Ve böylece diye onlar cehalet içerisindeydiler. Ve Allah-u Teala diye Peygamber sallallahu aleyhi ve sellem'i hidayet ve hak dinle gönderdi. Yani hidayet nedir? Faydalı ilim. Hak din yani emel. Diyecek ki Allah Teala Kur'an-ı Kerim'in Tevbe suresinin 33. ayetinde buyurur ki: "Huvellezî ersele rasûlehu bil hudâ ve dinil hakkı." Yani Resulünü hidayetle ve hak dinle gönderen odur. Yani Allah Teala hidayet nedir? Faydalı ilim. Hidayet faydalı ilimdi. Yani hak din ise salih amel. Yani Allah Teala Peygamber sallallahu aleyhi ve sellem'i faydalı ilimle ve salih amelle gönderdi ve hemşinin cehalet umumi olarak Peygamber sallallahu aleyhi ve sellem gelişinden sonra umumi olarak cehalet insanlardan kaldırıldı. Yani ilim geldi ve hidayet geldi. Bir sözle umumi cehalet yani kaldırıldı, itti. Lakin şeyh getirir ki Şeyh Fevzan Hafizahullah yani bazı cehaletler, bazı insanlarda ise diyor ki o cehaletler yani bazı insanlarda ve hemçinin bazı kabilelerde veya bazı ülkelerde o cehaletler bir kaldı. Buna deyilir cüz'i cehaletler ve umumi cehalete geldikte ise Peygamber sallallahu aleyhi ve sellemin gelişiyle umumi cehalet yani kaldırıldı. Şeyh diyor ki eğer biz bunu desek ki bu kaldırılmadı, umumi cehalet kaldırılmadı, yani bu artık ne olur? Onda hata olur. Yani Allah'ın gönderdiği o kitaba Peygamber sallallahu aleyhi ve sellemin sünnesine inkar etmiş sayılır. Sünnesini inkar etmiş sayılır. Çünkü umumi cehalet Peygamber sallallahu aleyhi ve sellemin hadisten görünür ki gelişiyle kaldırılıp. Ama kabilelerde, insanlarda, ülkelerde, yani kasabelerde bu cehalet kalabilir. Ve hemşinin şeyh getirir ki bazı icazeli değildir deyilmesi ki bazı insanlar deyirlər ki fi cahiliyetin eşeddü min cahiliyeti illeti qabla bi esedin. İndiki dövrdeki olan cahillik Peygamber sallallahu aleyhi ve sellemin gelişinden qabaqki olan cahaletten daha şiddetlidir. Böyle bir söz işlədirlər. Bu deyir xatadır. Çünkü bu əslindədir ki yani Peygamber sallallahu aleyhi ve sellemin getirdiğini bunun mənasıdır. Peygamber sallallahu aleyhi ve sellemin getirdiğini inkar etmaqdır. Hemçinin Kur'an'ı elimizde olan Kur'an'ı inkar etmaqdır. Peygamber sallallahu aleyhi ve sellemin sünnesini inkar etmaqdır. Çünkü elim deyir bizim elimizde elim var. Ve hemçinin bunun mənası da odur ki, həqiqətən biz yani cahiliyyət içərisindəydik. Belə deməyimiz, umumi olarak belə deməyimiz bu səhvdir. Yani umumi olarak insanlar, cahiliyyət insanlardan qaldırılıb. Lakin deyir ki, bəzi şəxslərdə və bəzi cahillik sifətləri deyil, qalıbdır. Ve hemçinin bəzi ölkələrdə, bəzi qəbilələrdə bu qalıbdır. Yani buna deyilir, xas bir cahilliklər. Sonra gelir hadiste künne fî cahiliyyetin ve şerrin. Hakikaten biz cehalet ve şer içerisindeydik. Şimdi şerrin açıklaması gelir. İnşallah bu da kalsın gelen mevzuya. Sübhaneke Allahümme ve bihamdik. Ve eşhedü en la ilahe illallah. Nestağfurüke ve